Salam dəyərli izləyicilər, hər birinizə xoş gördük. Bu videoda sizlərlə sağda gördüyünüz test toplumumuz üzrə hansı ki yeni çıxmış test toplumumuzdur. Həmin test toplusundan qalıqlı bölmədən 10 sualın izahını verəcəm. Hansı ki qalıqlı bölmə və tənliklər bölməsinin bir növ sintezindən yaranmış bir suallardır. Yəni qalıqlı bölməni tənliklərdə tətbiq edəcəyik. İlk növbədə videomuzu bəyənməyi və paylaşmağı da unutmursunuz dostlar. Biz isə sualların izahına başlayırıq. Əvvəlcə videonu saxlayırsınız, özünüz sualları tapmağa cəhd edirsiniz, sonra mənim izahımla doğru yoxsa yanlış yazdığınızı müəyyən edə biləcəksiniz. Çox vaxt itirmirik, ilk sualdan start götürürük. 413 bölək x bərabərdir 12 qalıq 5. Buradan biz x-i müəyyən etməliyik. Qalıqlı bölmə düsturuna əsasən bildiyimiz kimi bu bölünəndir, bu böləndir, bu natamam qismət, bu da qalıqdır. Bölünən, yəni 413 bərabərdir. Natamam qismətlə bölən bir-birinə vurulur. Üzərinə də gəlirəm qalığa. Bu tənliyi həll etmək yəqin hər kəs bacarır. Buradan 12x bərabər olur. 413-dən çıxacam 5 qalacaq 408. Buradan da x-imizin qiyməti bərabərdir. 408-i böləcəm 12-yə, düşəcək 34. Demək ki, 101-ci sualımızın doğru cavabı C variantına uyğun gəlir. Sual 102. Eyni qayda üzrə burada da 761, yəni bölünən bərabərdir. 47-ni x-ə vuracam. Üzərinə də qalıqdakı 9 ədədini gəlirəm. Növbəti mərhələdə 47x bərabərdir. 761-dən çıxacam 9-u, qalacaq 752. Buradan da x bərabərdir. 752-ni böləcəm 47-yə, düşəcək 16. Deməli, tənliyimizin kökü 16 imiş. Doğru cavab E variantı olur. Sual 103. X bölü 22 bərabərdir 14 qalıq 17. Burada isə gördüyünüz kimi məhsul bölünəndir. Birbaşa x-i tapmaq üçün yəni işimiz rahatdır. 22-ni 14-ə vurub üzərinə qalığı yəni 17-ni gəlirik. Bunun da cavabı bizə nə verir? 22-ni 14-ə vuranda 308 edər. Üzərinə də 17-ni gəlsəm 325 alıram. Doğru cavab B variantı olur. 104-cü sual. X plus 5 bölək 18 bərabərdir 11 qalıq 8. Eyni qayda üzrə burada bölünən x plus 5-dir. Bərabərdir. 18 vurulacaq 11-ə. Üzərinə də gəlirik qalığı, yəni 8-ə. Buradan x plus 5 bərabərdir. 18-i 11-ə vursaq, deməli 1, 9, 8, yəni 198 edər. Üzərinə də 8-i gəlsəm 206 edəcək. X bərabərdir. 206-dan da 5 çıxanda qalacaq 201. Doğru cavabımız D variantına uyğun gəlir. Sual 105. 615 bölünəndir bu. 615 ifadəsi, yəni bölünən bərabərdir. 17-ni vuracam bölənə, yəni 2x çıxılsın 12-yə. Üzərinə də qalıqdakı ədədi, yəni 3-ümüzü əlavə edirik. Sonra sol tərəf yerində qalsın hələ ki 615 bərabərdir. Sağ tərəfdə vurmanın paylama xassəsini tətbiq edirik. Yəni əvvəlcə 17-ni 2x-ə vuracam, edəcək 34x. Sonra 17-ni vururam 12-yə, edir 204. Üzərinə də 3-ü, yəni qalığı əlavə edirəm. 34x yerində qalsın dostlar. Bərabərdir. 615 üstə gələcəm 204-ü. Çünki 204 o bir tərəfə keçəndə nə olacaq? Toplama olacaq. Sonra bu 3-ü də o bir tərəfə keçəndə çıxma olacaq. Yəni çıxırıq 3-ü. 615 ilə 204 toplayanda ona qeydim 819 edir. Bundan da 3 çıxanda 816 qaldı. Buradan da x bərabərdir. 816 ədədini bölürəm. 34-ə düşür 24. Yəni x-in qiyməti 24-ə bərabərdir. Eyni qayda üzrə növbəti 106-cı sualımızı yazırıq. 775 bərabərdir. 22 vurulsun 3x çıxılsın 7. Üzərinə də qalıqdakı 5-i gəldim. Sonra 775 bərabərdir. 22-ni 3-ə vuranda 66x çıxılsın 22 vurulsun 7. 154 üstə gələk 5. Buradan da 66x yerində qalsın. 775 üzərinə gəlirəm 154-ü və çıxıram 5-i, çünki o biri tərəfə keçir. Bu dedir 924. Buradan da x-imiz bərabərdir. 924-ü bölürəm 66 edir 14. X-in qiyməti 14-ə uyğun gəlir. Doğru cavabımız B variantıdır. Sual 107. 1711 bölək x bərabərdir 32 qalıq x çıxılsın 5-dir. Dəyərli dostlar, 1711 bölünəndir. Bu bərabərdir. 32-ni vuracam x-ə. Üzərinə gələcəm qalıqdakı ədədi, yəni x çıxılsın 5-i.
Buradan 32x üstə gəlirəm x edir 33x bərabərdir. 5-in qabağında çıxma var. Yəni keçəcək o biri tərəfə olacaq 1711 plus 5. Bu da edəcək 1716. Sonra 1716 ədədində böləcəm 33-ə. Buradan da x bərabər olacaq 52-yə. Doğru cavab C variantına uyğun gəlir. Sual 108. 4x üstə gələk 12. Bu bölünəndir. Bu ifadə özü bərabərdir. 15 vurulsun 22 üstə gələk qalıqdakı 6. 4x üstə gələk 12 bərabərdir. 15-i vuracam 22-yə, üzərinə gələcəm qalıqdakı 6-nı. Yəni 336 edəcək. Növbəti mərhələ 4x bərabərdir. 336-dan çıxıram 12-ni. Edir 324. X də bərabərdir. 324-ü bölürük 4 yerə, düşür 81. Doğru cavab D variantına uyğun gəlir. Dəyərli dostlar, onda qeyd edim ki, bu kitabı əldə etmək üçün bizim WhatsApp nömrəmizdən əlaqə saxlaya bilərsiniz. WhatsApp nömrəmizə yazaraq kitabı sifariş verə bilərsiniz. Post vasitəsilə pulsuz formada göndərişlərini həyata keçiririk. 109-cu suala keçid etdik. Eyni qayda üzrə buradan da 293 bərabərdir 8-i vuracam x plus 7-yə. Və üzərinə gəlirəm qalıqdakı ədədi, yəni x plus 3-ü. 293 bərabərdir. Vurmanın paylama xassiyəsinə əsasən bu mötərizəni vurub açacam. Yəni 8-i x-ə vuranda 8x üstə gələk, 8-i 7-yə vuranda 56 üstə gələk x üstə gələk 3 olacaq. X-lər bir toplanlar 8x-in x edəcək 9x. Sonra 293 çıxıram 56-nı, çıxıram 3-ü. Yəni ikisi o biri tərəfə keçir, bu edir 234. Buradan da x bərabərdir 234 ədədini böləcəm 9-a, düşəcək 26. Düzgün cavab B variantı olur. 110-cu suala baxırıq. Eyni qayda üzrə 418 bərabərdir 14 vurulsun 3x üstə gələk 5 plus qalıqdakı ədəd 2x çıxılsın 4. Buradan 418 bərabərdir 14-ü vururam 3-ə edir 42x üstə gələk 14-ü 5-ə vuranda 70 üstə gələk 2x çıxılsın 4. 42 ilə 2-ni toplayanda edəcək 44x bərabərdir 418 çıxıram 70-i, sonra üstə gəlirəm 4-ü. Bilirsiniz, yəni qabağında sol tərəfində toplamadaırsa, o biri tərəfə keçəndə çıxma olur. Sol tərəfində çıxmadırsa, o biri tərəfə keçən zaman toplama olur. Ona görə 418-dən 70-i çıxıb üzərinə 4 gəldik. Bu da 352 edir. Buradan da x bərabərdir. 352-ni bölürəm 44-ə, düşəcək 8. Düzgün cavab A variantına uyğun gəlir. Dəyərli dostlar, dərslərimizə qoşulmaq üçün ekranda aşağı sol tərəfdə WhatsApp nömrəmizi görürsünüz. 055 239 2041 MİQ və sertifikasiya imtahanı hazırlaşan ibtidai sinif müəllimləri dərslərimizdən faydalana bilərlər. Videonu bəyənməyi və paylaşmağı unutmursunuz. Sağ olun, bir sonraki izahlarda görüşərik. Hələlik.